Diplomsuz həkimlərimiz var, hansı ki, əvvəllər texnik olub, texniki işlərlə məşğul olub, daha sonra pasient başında işləməyə çalışıb. Məsələn, insan baxır ki, stomatoloq seçmək istəyirəm, baxır ki, 400 min bunun followeri var. Deməli, bu daha yaxşı stomatoloqdur. Niyə dar ixtisaslaşmaya getmir hələ də Azərbaycan? Bir həkim özünü reklam edə bilməz. Bir həkim maksimum nə edə bilər? Vətəndaşları məlumatlandıra bilər. O qədər qeyri-etik sahələrə girir ki, həkimlərimiz özlərinin bir şəkildə bahalı yaşantılarını ekrana verərək, yaxşı qazanıramsa, yaxşı həkiməm, yanıma xəstələr çox gəlir, pasientlər çox gəlir. Bu tamamilə yanlış bir şeydir. İmplantologiya gəlirli sahə olduğu qədər də çətin bir sahədirmi? Pasiyentin ağzındakı bütün funksiyalar və estetik gərəksinimləri, belə deyim, ehtiyacları qarşılayan bir konstruksiyadır. Məhz hansı xəstəliklər və ya problemlər implantla ziddir və yanlış edilən implantın gələcəkdə fəsadları nələr ola bilər? İrəli dərəcədə siqaret çəkən insanlara hətta bəzi araşdırıcılar deyir ki, bunlara implant tətbiq etməyin. İmplant ömürlükdür deyə bilərikmi və implantın ömrünü hansı faktorlar müəyyənləşdirir? İmplantlar diş qədər qorunaqlı deyil vücud tərəfindən. Çünki bu cansız bir şeydir. Diş canlıdır, ancaq bu cansız bir şeydir. Salam. Sağlıq saatına baxırsa, saata baxmağa ehtiyac yoxdur. Çünki sağlam həyatın zamanla yaraşı bitməz. Sağlıq saatın bugünkü qonağı stomatoloq, implantoloq Bəhruz İsmayılovdur. Salam Bəhruz doktor. Salam. Necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Necəsiz? Çox sağ olun. Necə gedir işlər pasientlərlə? Yaxşıdır, yaxşıdır. İstərdim ki, bugün bu stomatologiyanın bir qolu olan, bir sahəsi olan implantologiya haqqında danışaq. İlkin suallar daha çox biraz isinmə xarakterlidir ki, ümumi danışaq görək hələ ölkədəki stomatologiyanın vəziyyəti nə yerdədir, necədir və ilk sualı belə qoymaq istərdim ki, ümumiyyətlə Azərbaycanda hal-hazırda diş həkimlərinin, yəni stomatoloqların sayı kifayət edirmi və niyə ən çox axtarılan həkimlərdən biri məsələ stomatoloqlardır? Ölkəmizdə əslində yetərincə stomatoloq, diş həkimi sayı var. Təbii ki, bunlara diplomsuzları da qatarsaq, diplomsuz həkimləri, yəni nəzarətdən qaçan həkimləri qatarsaq, stomatoloq adı ilə ölkədə yetərincə çalışan, fəaliyyət göstərən diş həkimi var. İkinci sualınıza gəlincə, niyə görə ən çox axtarılan həkim qrupu stomatoloqlardır? Doğru söylüyorsunuz, düz deyirsiniz. Çünki mənim də qarşıma sosial şəbəkələrdə həkim qruplarında populyasiyanın, yəni cəmiyyətin ən çox axtardığı stomatoloqdur. Daha çox ağız cərrahıdır, implantologiya üzrə fəaliyyət göstərən diş həkimləridir. Bu axtarışlar mənim də önümə tez-tez çıxır. Təbii ki, bunun bir neçə səbəbi var. Yetərli sayda stomatoloq olmasına baxmayaraq, niyə görə insanlarımız diş həkimi axtarmaqda bu qədər əziyyət çəkir? Birincisi, stomatologiya həqiqətən də keçmişinə bir dönsək, qısaca deyim, stomatologiya tibb sahəsindən xaric bir sahə kimi adətən sayılıb. Çox əvvəllər, hətta bərbərlər belə bu sənəti icra edirlər. Ancaq o zamanlar stomatologiya sahəsində icra olunan işlərin sayısı çox məhdud idi. Ancaq günümüzdə stomatoloji xidmətlər o qədər genişləyib ki artıq. Yəni, mən sayası olsam bir stomatoloqun ixtisaslaşma sahəsi belə onlarca ixtisaslaşma sahəsi var. Yəni, bunun uşaq diş həkimi var, xüsusən sırf diş əti ilə maraqlanan o sahə var, periodontoloji deyə, ağız cərrahiyyəsi var, estetik diş həkimi var, müalicə diş həkimi var, radioloji diş həkimi var, oral diaqnoz, yəni bir çox diş həkimləri artıq qruplara bölünüb və bu hər qrup öz sahəsində ixtisaslaşma sahəsi var. Təbii ki, bu ixtisaslaşmalar Avropada, inkişaf etmiş ölkələrdə daha çox gündəmdədir. Ancaq ölkəmizdə isə təəssüflər olsun ki, bu ixtisaslaşmalar yoxdur. Yəni, çox dar bir sahədədir. Bunu əsas təməl səbəbi təbii ki, təhsillə bağlıdır. Tibbin stomatoloji sahəsi adətən daha çox ölkəmizdə təhsil olaraq çox da ürək açıcı deyil. Yəni, bir stomatoloq, bir diş həkimi məzun olduğu zaman artıq onun təhsili, onun artıq bilgiləri natamam olur. Yəni, çünki təhsildə stomatoloji sistem tam oturmadığına görə məzun olan həkimlərimiz natamam olaraq məzun olur və bu da müəyyən problemlərə gətirib çıxardır. Təbii ki, ölkəmizdə bir miqdar özünü yetişdirmiş, öz səbəbinə, belə deyim, bir şəkildə
maddi yükün altına girib müəyyən ölkələrdə ixtisaslaşmış həkimlərimiz, kurslara davamlı gedib müasir protokolları izləyən həkimlərimiz var. Ancaq bu yetərli sayda deyil. Yəni qısacası demək istəyərəm ki, ölkədə həqiqətən də stomatoloq sayısı, diş həkimi sayısı yetərli olsa da, ancaq ixtisaslaşmış, öz sahəsində professional artıq səviyyəyə gəlmiş stomatoloq sayımız həqiqətən də azdır və bununla yanaşı diplomsuz həkimlərimiz var, hansı ki, əvvəllər texnik olub, texniki işlərlə məşğul olub, daha sonra pasient başında işləməyə çalışıb. Bunlar isə pasientlərə çox zərər vurur, yəni çox zərərlər verilir insanlara və insanlar da məcbur olaraq artıq sosial şəbəkələrə axın edir və çarəsizcə yaxşı stomatoloq, yaxşı uşaq diş həkimi və yaxud da ki, yaxşı terapevt, yaxşı implantoloq axtarışına keçirlər. Yəni bu bizdə həqiqətən də tibbin yaralı sahəsidir stomatologiya. Doktor, vurğulayırsınız ki, ölkədə hələ də savadsız, yəni diplomsuz bəzi həkimlər var ki, stomatoloq olaraq çalışırlar. Ümumiyyətlə sosial medianın da yəni geniş vüsət alması hal-hazırdakı dövrdə, müasir dövrümüzdə və insanların artıq həkim seçimini belə Instagram, Facebook, YouTube, yəni sosial platformalar üzərindən artıq etməsi biraz təhdid formalaşdırır ki, yəni bu nə qədər yaxşı həkim olacaq. Sadəcə baxır vizual olaraq ki, məsələn, səhifəsi çox səliqəlidir, izləyici sayı çoxdur ki, onsuz da bu həkimlərin bildiyim qədərilə, məsələn, Instagramda deyək ki, 100 min izləyicisi var, bu səhifə onsuz da əvvəlcən alınmış səhifədir, məsələn, 60 min, 70 min olanda, məsələn, pulla alınır, sonradan artıq 2-3 il fəaliyyət nəticəsində məhz 30-40 min izləyici toplanılır, məsələ əsl kütləsi əslində 30-40 mindir, amma qıraqdan baxırlar ki, məsələn, insan baxır ki, stomatoloq seçmək istəyirəm, baxır ki, 400 min bunun followeri var, deməli, bu daha yaxşı stomatoloqdur. İnsanlar məhz bu yaxşı, pis stomatoloqu, savadlı stomatoloqu necə ayırd edə bilərlər? Və həmçinin sualın ikinci hissəsi olaraq da bayaq dediyimiz bu dar ixtisaslaşma məsələsi ki, ölkədə məncə tibbin bəzi sahələrində, digər sahələrində dar ixtisaslaşma var. Mövcuddur ki, həm ginekologiya da ola bilər, dermatologiya da ola bilər ki, məsələn, daha alt qol var ki, sırf xüsusən bu işlə məşğuldur. Amma dediyimiz kimi stomatologiyanın da özünə aid bir neçə şaxəli qolu var, 6, 7, bəlkə 8 implantologiyası var, estetik diş həkimliyi var. Belə deyim, yəni təhsil necə inkişaf etdirilə bilər? Niyə dar ixtisaslaşmaya getmir hələ də Azərbaycan? Birinci sualınıza cavab verim. Bəli, artıq müasir dövrdə insanların daha çox diqqət etdiyi bir məsələ vizualizasiyaya çox diqqət olunur. İnsanlar artıq estetikaya, xarici görünüşə artıq daha çox önəm verməyə başlayıb. Ancaq tibbdə reklam, yəni həkimin əslində reklam etməsi deontologiyaya, yəni tibbi etikaya tərsdir. Yəni bir həkim özünü reklam edə bilməz. Bir həkim maksimum nə edə bilər? Vətəndaşları məlumatlandıra bilər. Yəni xəstəliklər haqqında, xəstəliklərə qarşı edəcəkləri önləm haqqında pasientləri məlumatlandıra bilər. Ancaq sırf reklam etməsi, özünü davamlı gündəmdə saxlaması, bəli, bugün həqiqətən də cəmiyyəti sosial şəbəkələr vasitəsilə çox yanlış yönləndirmələr var, xüsusən həkimlərdə. Həkimin özünü reklam etməsi deontologiyaya ziddir, yəni tibbi etikaya ziddir. Həkim necə tanınmalıdır? Həkimi təbii ki, pasientləri vasitəsilə tanınmalıdır. Yəni gördüyü gözəl işlər vasitəsilə bir pasiyentə iş gördü, o pasiyent gedir öz dostlarına, tanışlarına və ya qohumlarına həmən həkimi tərif edir, həmən həkimə getmələrini tövsiyə edir. Yəni bu şəkildə bir həkimin pasiyent potansialı formalaşa bilər. Ancaq bugün sosial şəbəkələrdə hər hansı bir sərhəd yoxdur. Yəni qeyri-etik reklamlar çox olunur və vizualizasiya çox mükəmməl şəkildə bəzi həkimlər bu prosesi mükəmməl şəkildə həqiqətən də çox gözəl şəkildə icra etdikləri üçün pasientləri cəlb edə bilirlər. Yəni ancaq qısacası deyim, bu kobud hallansa belə artıq biznesə dönüşübdür. Yəni halbuki həkimlik həqiqətən də müəllimlik kimi müqəddəs bir sənətdir. Yəni insanların sağlığı ilə uğraşan bir sənətdir. Yəni bunu abartaraq reklam etmək həqiqətən də deontologiyaya ziddir və insanları ciddi şəkildə yanlış yönləndirmələr mövcuddur. Həkim maksimum nə edə bilər? Öz gördüyü işləri paylaşa bilər və burada nə iş gördüyünü və görülən işin necə olması gərəkdiyini və yaxud da ki, pasientlərə xəstəliklər haqqında məlumatlandıra bilər. Həkimin yaxşı həkim olmasını pasientlər necə qənaətə gələ bilər? Əgər bu özünü bir şəkildə təqdim edirsə sosial şəbəkələrdə daha çox gördüyü işlərlə və nəticələrlə pasientləri qane edə bilər ki, bəli, bu həkim bu işləri görür və bu işləri açıqlamaları ilə pasientlərə təqdim edir və pasientlər də qane olur ki, həqiqətən də bu həkim
bacarıqlı həkimdir, savadlı həkimdir. Ancaq bu gün reklamlar o sahədə, yəni bu minvalda getmir. Tam tərsi. Tamamilə görsəl xarakterli, hətta o qədər belə deyim, qeyri-etik sahələrə girir ki, həkimlərimiz özlərinin bir şəkildə yaşantılarını, bahalı yaşantılarını ekrana verərək, müəyyən sosial həyatlarını insanlara göstərərək, yəni oradan pasiyent cəlb eləməyə çalışırlar. Baxın, mən yaxşı yaşayıram, mən yaxşı pulum var. Mən yaxşı yaşayıram, yaxşı qazanıram. Bəli, yaxşı qazanıramsa, yaxşı həkiməm, yanıma xəstələr çox gəlir, pasiyentlər çox gəlir. Bu tamamilə yanlış bir şeydir və insanlarda bu fikir formalaşıbdır. Bu artıq onun həkimliyini yox, onun biznes tərəfinin daha güclü olduğunu göstərir. Yəni həkimlik tamamilə başqa bir şeydir. Bəs niyə dar ixtisaslaşma məsələn? Yəni düşünürəm ki, Azərbaycan səhiyyəsi, Azərbaycanda kifayət qədər həqiqətən də öz işinin peşəkarı olan həkimlər var. Təbii ki. Düzdür, bu daha çox, məsələn, öncəki dövrlərə baxsaq, sovet həkimləri var, bir də müasir, hansı ki, artıq Türkiyədə uzmanlıq oxuyub qayıdan həkimlər var ki, hər, belə deyim də, kateqoriya həkimlər özləri üçün ən yaxşılarıdır. Məsələn, sovet həkimləri var ki, doğrudan da nə qədər uzmanlıq oxuyub gələn bir həkimdən daha qat-qat yaxşı olar, çünki köhnə təcrübələri var. Amma bəziləri də olur ki, müasir tendensiyalarla ayaqlaşa bilmirlər deyə artıq geridə qalırlar, bir tipli kölgədə qalırlar. Həqiqətən də cavan 35-40 yaşlı uzmanlıq oxuyub gələn həkimlər onlardan qat-qat daha savadlı olurlar. Yəni niyə məsələn stomatologiyaya bu qədər laqeyd yanaşılır? Yəni bu qədərmi lazımsız bir tibbin sahəsidir? Yəni bu qədər, məsələn deyək ki, cərrahiyyəyə məsələn niyə belə yanaşılmır, amma stomatologiyaya belə yanaşılır? Ki bilirik ki, hər şey bütün o bədənin əslində sağlamlığı ilə ağızdan başlayır. Ağızda olan hər hansı bir yanlış hərəkət, özünüz də gözəl bilirsiniz ki, yəni adi elə implantologiyada olsun, diş çəkimində olsun ki, hansısa bir yanlış tətbiq olunan prosedur gətirir artıq digər orqanların hətta iltihablanmasına, zədələnməsinə kimi gətirib çıxara bilir aşağı-yuxarı əlaqəli şəkildə. Niyə yəni hələ də dar ixtisaslaşma yoxdur? Ölkədə dar ixtisaslaşmanı qoyaq kənara. Lap belə geniş ixtisaslaşmadan başlayaq. Deyək ki, ağız cərrahiyyəsi və yaxud da ki, terapiya və yaxud da ortodontiya. Hətta ortodontiya kafedrası belə bizdə yeni açılmağa başladı. Yeni açıldı. Və yaxud da ki, paradontologiya kafedrası yeni açıldı. İndiyə kimi lazım deyildi. İndiyə kimi tamamilə Sovet sistemindən gedirdi. Yəni bir terapevt həm diş müalicəsinə baxırdı, həm diş ət xəstəliklərinə baxırdı, həm ağızda olan digər problemlərə, selikli gişə xəstəliklərinə nəzarət edirdi. Ancaq bu tamamilə yanlış bir şeydir. Çünki sadəcə ağız cərrahiyyəsinin, baxın, diş həkimliyinin bir qoludur ağız cərrahiyyəsi. Ağız cərrahiyyəsinin də və yaxud da çənə üz cərrahiyyəsində bir qolu olan implantologiyanı örnək verəcəm. Sadəcə bu diş həkimliyinin bir qolu olan ağız cərrahiyyəsinin bir qoludur implantologiya. Mən artıq illərdir implantologiya ilə məşğul oluram, ancaq hələ də görürəm ki, müəyyən əksikliklərimiz var. Yəni illərcə implantologiya ilə məşğul olmağıma baxmayaraq müəyyən problemləri yaşaya bilirik. Yəni bu o deməkdir ki, sadəcə implantologiya belə çox dərin sahədir. Yəni o qədər dərin sahədir ki, sadəcə implantologiya deyil, məsəl üçün uşaq diş həkimliyi və yaxud da ki, estetik diş həkimliyi. Estetik diş həkimliyi də diş həkimliyinin terapiya, müalicə bölümünün bir qoludur. Yəni estetik diş həkimliyində artıq müasir dövrdə o qədər çox qolları var ki, yəni o qədər çox incəlikləri var ki, yəni bir həkim bu sahədə ixtisaslaşması üçün minimum 5-6 il lazımdır. Minimum 5-6 il lazımdır. Yəni bir kənara qoyun xırda ixtisaslaşmanı, hətta ümumi ixtisaslaşma, dediyim kimi ortodontiya bölümü, yəni diş sırası qüsurları və yaxud da ki, çənə qüsurlarını düzəltmə, tellər vasitəsilə və yaxud da müəyyən qurğular vasitəsilə düzəltmə, o bölümü, yəni ortodontiya bölümü belə artıq Azərbaycanda yeni quruldu. Və o sahədə ixtisaslaşmış həkimlərimiz, hansı ki, tələbələrə dərs verə biləcək həkimlərin sayısı azdır. Yəni bizdə ümumiyyətcə müasir tibbə giriş Azərbaycanda yeni başlamış sayılır. Yəni mən bunu rahatlıqla deyə bilərəm ki, təbii ki, stomatoloji sahədə bir çox alətlər var, bir çox avadanlıqlar var. Yəni Avropada olan, deyərdim ki, bir çox alət, avadanlıqlar ölkəmizdə gətirilir, mövcuddur və yaxud da ki, imkan var ki, bunu xaricdən gətirək müasir dövrdə. Ancaq onları istifadə eləyə biləcək, onlardan necə deyim, yəni çox gözəl işlər ortaya çıxarda biləcək, protokollara uyğun, tibbi protokollardan kənara çıxmayacaq həkim sayısı, professionallaşmış, uzmanlaşmış, artıq ixtisaslaşmış həkim sayısı təəssüf ki, bizdə azdır. Yəni dediyim odur ki, təhsildən başlayır. Yəni bizdə ümumi stomatologiyanın qolları belə yeni qurulmuşkən, dar ixtisaslaşma sahəsi bizdə nə vaxt olar, onu deyə bilmərəm. Ancaq Avropada belə deyil. Məsəl üçün, ağız cərrahiyyəsi
bir ixtisaslaşma sahəsidir. Onun altında deyək ki, implantologiya və yaxud da ki, diş çəkimi, ağıl dişlərinin çəkimi belə bir dar ixtisaslaşma sahəsidir. Sualı toparlasaq, ümumi olaraq, yəni Azərbaycanda hal-hazırda stomatologiyanın vəziyyətindən özünüz bir stomatoloq, implantoloq olaraq razısınızmı? Təbii ki, razı deyiləm. Təbii ki, razı deyiləm. Çünki sosial şəbəkələrdə və yaxud da ki, bizim xaricə getdiyimizdə tanıdığımız xarici həkimlərin potensialı ilə, onların gördüyü işlərlə, onların ortaya çıxartdığı elmi işlərlə bizim ölkəni müqayisə etdiyimiz zaman biz çox geri qalırıq. Həqiqətən də çox geri qalırıq. Təbii ki, müasir avadanlıqlar az öncə vurğuladım olmasına baxmayaraq, stomatologiyada avadanlıq çox önəmlidir. Çünki bir söz var, alət işlər, əl övünər. Ancaq aləti işlədən savad və əl lazımdır. Yəni, onun üçün də həqiqətən də akademik bir yoldan keçməlidir həkimlər. Həqiqətən də akademik bir ortamda özlərini yetişdirməlidirlər. Ancaq bu akademik ortam Azərbaycanda hələ ki mövcud deyil. Təbii ki, özlərini yetişdirən həkimlərimiz belə, həkimlərimizdə illərcə bu akademik ortamlara, xaricdə universitetlərə gedərək, xaricdə çox, belə deyim, nüfuzlu professorların, çox nüfuzlu həkimlərin kurslarına individual olaraq qatılaraq bir şəkildə illərlə öz əməkləri sayəsində özlərini inkişaf etdirməsinə baxmayaraq bu insanların sayısı barmaq sayısını keçməz. Ancaq bu yetərli deyil. Yəni, stomatoloq sayısı yetərli olsa belə öz işini mükəmməl görən stomatoloq sayısı həqiqətən də hələ də çox azdır. Xüsusən rayonlarımızda ümumiyyətcə çox azdır sayı. Yəni, hal-hazır ki, təbii ki, səslənsə də stomatologiya sürətli inkişaf edir. Xeyr, mən onu deməzdim. Azərbaycanda stomatoloji sahə çox inkişaf etməməkdədir və bunun bir səbəbi də cəmiyyətin o inkişafa tam hazır halda olmaması da buna bir səbəbdir. Yəni, bir insan həqiqətən də ağzına, deyək ki, bir implant olunduğu zaman nələr olunması lazımdır, hansı prosedurlardan keçməlidir, yaxşı implant olunma necə olur? Bu prosedurları ən azından bilməlidir, oxumalıdır, araşdırmalıdır. Maariflənmə səviyyəsi çox aşağıdır. Bəli, maariflənməsə, təbii ki, bəzi pasiyentlər istisna, yəni onlar araşdırırlar, baxırlar, yəni işin gedişatını bilirlər, təbii ki, elə pasiyentlərimiz gəlib. Yəni bu insanların mövcud olması bizi çox sevindirir. Çünki o insanlarla mən rahat danışa bilirəm. Yəni nə deyirəmsə onu anlayır və qəbul edir. Deyir, bəli, doktor, bu prosedurlardan keçməliyik. Ancaq maariflənməyən insan müəyyən prosedurları açıqladığı zaman doktor filan kəs elətdirdi, 3 gündən sonra da dişini üstünə taxdılar, çıxdı, getdi. Bildiyim qədərilə siz stomatologiyanın daha çox elə bayaqdan sadaladığımız bu implantologiya qolunda ixtisaslaşmısınız, amma digər işlərdə yəqin görürsünüz, estetik diş prosedurları olsun, diş çəkimi olsun və yaxud da Airflow falan kimi bilinən müasir prosedurlar. Ümumiyyətlə implantologiya yönəlmə səbəbiniz nə oldu? Çünki indi sizin yəqin oxuduğunuz dövrlərdə Azərbaycanda məncə implantologiya o qədər məşhur deyildi. Bu artıq stomatologiyanın daha bir müasir qoludur. Sizi hansı fikir bu qərara gətirdi? Sahənin daha çox gəlirli bir sahə olması mı sizi doğrudan da özünə çəkdi, yoxsa başqa bir səbəb var idi altda və həqiqətən də implantologiya gəlirli sahə olduğu qədər də çətin bir sahədir? Ümumiyyətcə, az öncə dar ixtisaslaşma sahələrindən bəhs elədik. Bir diş həkimi yaxşı olardı ki, bir ixtisası seçib və o ixtisas üzərinə professionallaşmağa, ixtisaslaşmağa, dərinləşməyə cəhd eləsin. Bu onun işini həm daha çox asanlaşdırır və rahatlaşdırır. Yəni, çünki bir həkim maksimal effekti bir sahədə ola bilər. Yəni, bizim ömrümüz nə qədər uzundur ki? Yəni, çox uzun bir insan ömrü ortalama 70-80 yaş arası desək Azərbaycanda, zaten bir stomatoloqun fəaliyyət yaşı da maksimum 70 yaşa qədərdir. 65-dən sonra zaten bir stomatoloqun işləməsini mən çox da etik görmürəm müəyyən səbəblərdən dolayı. Niyə görə bu sahəni seçdim? Çünki cərrahiyyəni sevirdim mən. Yəni uşaqlıqdan belə deyim, cərrahiyyəni sevirdim və qısa bir müddətdə stomatologiyanın hansı sahəsində ixtisaslaşa bilərəm? Təbii ki, ağız cərrahiyyəsi. Əslində mənim ixtisaslaşma sahəsim ağız cərrahiyyəsi və implantologiyadır. Yəni ağız cərrahiyyəsində ixtisaslaşmaya getdim. Yəni çənə üz cərrahiyyəsi daha uzun vaxt tələb eləyir ki, ixtisaslaşmağa.
Ancaq ağız cərrahiyyəsi və implantologiya daha qısa müddət, yəni 2 il akademik bir təhsil müddəti var. İmplantologiya sahəsi, mən deyərdim ki, həqiqətən artıq 15 ildir ki, implantologiya sahəsində məşğulam. Ancaq həqiqətən hər il, hər keçən il o qədər çox yeniliklər çıxır ki, hətta o yenilikləri izləməkdə görürəm ki, bəzən çətinlik çəkirəm. Yəni, düşünün, bir həkim 15 ildir bir sahədədir, daha çox o sahəyə yönəlib. Başqa işlər görürəmmi? Görməməyə çalışıram. Terapiya görməməyə çalışıram, ümumiyyətcə ortodontiya görmürük, etmirik. Yəni uşaq diş həkimliyi ilə məşğul olmuruq. Yəni çalışırıq ki, maksimal dərəcədə bütün gücümüzü, potensialımızı implantologiya sahəsinə yönəldək. Buna baxmayaraq belə bizim bəzən yetərsiz qalırıq. Yəni bu inkişafı təqib eləməkdə. Bir də düşünün ki, bir həkim stomatologiyanın bir çox qolundan məşğul olur. Yəni bu nə deməkdir? Bu hər bir qolundan yarımçıq məşğul olmaq deməkdir. Ondan sonra birinə tam 100%. Təbii ki, yəni çox qısa bir, çox dar bir sahə olsun, amma o dar sahədə ixtisaslaşması lazımdır. Yəni bütün həkim qolları. Doktor, bir də sualın bir hissəsi kimi bayaq soruşdum ki, bəs implantologiya gəlirli sahə olduğu qədər də çətin bir sahədirmi? Ümumiyyətcə bir şey vurğulamaq istəyirəm ki, yəni hər hansı bir sahədə əgər dərin bilgilərə sahibsənsə, onun çətinliyi getdikcə artır. Yəni nə qədər çox bilirsən, çətinlik o qədər çoxalır. Çox səthi bilgilərə malik olan hər hansı bir sahədə bir insanın o sənət onun üçün, onun icrası çox asandır. Yəni çünki bunun dərinliklərini bilmir. İlk addımını bilir, ikinci addımını bilir. Artıq bunun ağırlaşmaları mı deyim, bunun uzun müddətli olması üçün. Bugün belə bir düşüncə var həkimlərimizdə. Pasiyent gəldi, bunun anatomik quruluşu necə olursa olsun, hə, mən implantları oraya yerləşdirim. İmplant öz-özlüyündə bəsit bir əməliyyatdır. Diş ətini açdın, sümüyü bir yuva açdın, bir implant yuvası açdın və implantı ora şurup kimi bağladın. Yəni bu əslində bəsit bir prosedurdur. Hətta kanal müalicəsindən belə bəsit bir prosedurdur. Ancaq pasiyentin normal diş əti və normal, burada elmi tərəfinə çox girmək istəmirəm, sümüyü, yəni yetərli diş əti və yetərli sümüyü olduğu təqdirdə bu bəsit bir prosedurdur. Ancaq gəlin ki, bugün reallıqdan baxdığımız zaman bizim irqimiz çox xırda sümüklü, genetik olaraq, fenotip olaraq çox xırda sümüklü bir xalqıq, incə sümüklü bir xalqıq və diş əti biotipimiz dediyimiz, yəni diş ətinin qalınlığı isə çox yetərsizdir bizdə. Yəni pasiyentlərin, mən sizə deyərdim ki, pasiyentlərin 100 pasiyentdən 60-ında, 70-ində implantologiyada irəli cərrahiyyə metodikalar deyilən bir metodika var, uygulamalar var. Bunun sümüyü artırılmalıdır, diş əti həcmi artırılmalıdır və ondan sonra implant yerləşdirilməlidir. Ancaq bu prosedurlar bir çox həkim tərəfindən, yəni implantoloji ilə məşğul olan, implant icra edən həkimlərin bir çoxu tərəfindən tətbiq olunmur. Niyə görə? Çünki bu irəli cərrahiyyədir. Yəni bunun üzərində artıq ixtisaslaşmaq lazımdır. Bu yetərsiz anatomiyaya sahib olan pasiyentlərdə implant, təbii ki, implant olunandan sonra implant inteqrasiya olur, sümüyə qaynaşır və bunun üzərini düzəltdiyiniz zaman təbii ki, pasiyentin ağzında bir diş olur. Ancaq bu implant və diş onu nə qədər komforta gətirib çıxardır və bu implantı pasiyent neçə illər istifadə edə bilər. Bu isə mübahisə mövzusudur. Birincisi, pasiyent üçün bu anatomik boşluqları biz doldurmasaq, icra olunan implant gələcəkdə çox ciddi problemlərə yol açır. Yəni 4 il, 5 il ağızda qalır və bunu müvəffəqiyyət olaraq görür həkimlər, başarı olaraq görür. Ancaq bu 4 il, 5 ildə belə o pasiyent o dişlərlə, o implantlarla rahat olmur. Təbii ki, çiyniyir, ağzında müəyyən dişlər olur. Çıxmayan protezdən qurtulur ən azından və bu pasiyent olaraq o pasiyentə müəyyən bir rahatlıq gətirir. Yəni deyir ki, ən azından bir protez daşımıram, ağzımda dişi əvəz edən implantlar var. Çiyniyirəm, çətin də olsa, qida da yığışsa, diş ətim qanasa da, implantın boyunu görsənsə də və yaxud da ki, necə deyim, tez-tez şuruplar çıxsa da, implantın şurupları çıxsa da, boşalsa da, mənim ağzımda çıxmayan bir protez var. Ancaq bu elə deyil. Yəni pasiyentlər biz əvvəldə qeyd elədik, bir çox mövzuda məlumatsızdırlar. Yəni pasiyentlər əslində məlumatlı olduqları zaman
həkimi də yönləndirə bilirlər ki, baxın doktor, baxın sümüyüm incədir, mənə elə gəlir ki, diş əti incədir, gələcəkdə mənə bu problem yaradarmı? Yəni bir şəkildə həkimə yönləndirir və bu işi bildiklərini ortaya qoyurlar və həkim də o iş doğrultusunda getməyə məcburdur artıq. Yəni həqiqətən də pasientdə ciddi dərəcədə sümük əriməsi və yaxud da diş əti problemi varsa, əksikliyi varsa, onu bərpa eləməlidir. Amma həkimlərin bir çoxu bundan qıcıqlanır Bəli. ki, sən kimsən ki, mənə Bəli, yol göstərirsən, bəli. mən özüm bilirəm. Təbii ki, bəzən sərhədləri aşan pasientlər olur. Çünki çox bildiklərini düşünürlər və yanlış sözlər, yanlış cümlələr qura bilirlər, istifadə edə bilirlər. Ancaq bir pasientin implanta gəldiyi zaman mütləq şəkildə araşdırmalıdır. Mütləq şəkildə hansı hallarda implant yerləşdirilə bilər, onu bilməlidir və həkim də o doğrultuda getməlidir. Və qeyd etdiyim kimi, həqiqətən də ideal, hal-hazırda bizim cəmiyyətdə ideal implantoloji edib və onun üzərinə ideal dişləri düzəltmək həqiqətən də çətin bir prosesdir. Diş həkimliyinin bir çox qolları ilə məşğul olmuşuq və həqiqətən də hər birisinin öz çətinliyi var, öz dərinliyi var. Bu başqa məsələ. Ancaq implantoloji fəsadları pasiyentə ağır həm maddi, həm psixoloji, həm fiziki olaraq ağır zərbələr vura bilən bir diş həkimliyinin sahəsidir. Ona görə sırf implantologiya ilə məşğul olan həkim və yaxud da ki, implantologiya ilə məşğul olan həkim həqiqətən də implantologiyanın dərinliklərini bilməlidir. Və bu implantolog bildiyi dərinlikləri icra etmək də həqiqətən də diş həkimliyinin ən çətin sahələrindən biridir. Çünki implantologiya həm sümüyü maraqlandırır, həm diş ətini maraqlandırır, həm pasiyentin çiynəmə funksiyasını və estetikasını maraqlandırır. Yəni implantologiya sadəcə diş kökü deyil. Yəni implantologiya pasiyentin ağzındakı bütün funksiyalar və estetik gərəksinimləri, belə deyim, ehtiyacları qarşılayan bir konstruksiyadır. Ona görə həkim bir pasiyentə implant tətbiq elədiyi zaman bunun hər birisinə riayət eləməlidir. Bu isə həqiqətən də diş həkimliyinin çətin sahələrindən biridir. Hal-hazırda vurğuladınız ki, bu yanlış implant proseduru gətirib böyük fəsadlara yol aça bilər. Bunun bir öncəsini, bir sonrasını danışmaq istərdim ki, sizdən məhz hansı xəstəliklər və ya problemlər, bildiyim qədərilə diabet var, siqaret ürünlərinin istifadəsi var, immun pozğunluqlar var ki, bunlar implanta bəzən mane ola bilir. Sualı belə qoyaq ki, məhz hansı xəstəliklər və ya problemlər implantla ziddir və yanlış edilən implantın gələcəkdə fəsadları nələr ola bilər? Belə deyək, implant olunmasına əks göstəriş olunan xəstəliklər ümumiyyətlə çox azdır. Yəni, belə deyim sizə, diabetli xəstələrə, şəkər xəstələrinə belə biz implant yerləşdirə bilirik. Ancaq bu şəkər xəstəliyi diaqnozu qoyulub, ancaq şəkəri, diabeti kontrol altına alına biləcək xəstələrdən bəhs edirik. Biz, yəni şəkəri mövcuddur, müalicə götürür və müalicə götürdüyü təqdirdə, eyni zamanda diyetə əməl etdiyi təqdirdə və şəkəri kontrol altında tuta bilirsə, deyək ki, aclıq qan şəkəri 120-130-dursa, bu diyetlə və dərmanlarla, müalicə vasitəsilə 120-yə, 130-a sala bilirsə, bu kontrol xəstəsidir. Yəni, şəkər xəstəliyi olsa belə sağlam insan kimi vücud davranır. Yəni, o insanlara biz rahatlıqla, belə deyim, implant tətbiq eləyə bilirik. Ancaq bir də var ki, kontrol altına alına bilməyən şəkərlər. Şəkərləri həddindən artıq yüksəkdir. Pasiyent bir şəkildə şəkərini, 3 aylıq şəkər dediyimiz hemoqlobin A1C-ni 6-nın aşağısına sala bilmir, daha doğrusu 7-nin aşağısına sala bilmir. 130-dan davamlı yuxarı olur və bu pasiyentlərdə təhlükəlidir. Bunlar kontrola alındığı təqdirdə biz artıq bunlara implant eləyə bilirik. İmplantın fəsadı daha çox ümumi xəstəliklərdən deyil də lokal problemlərdən qaynaqlanır. Təbii ki, xərçəng xəstəliyim olan və hal-hazırda xərçəng müalicəsi alan bir pasiyentə biz implant tətbiq edə bilmirik. Çünki o pasiyentin irəli dərəcədə immun defisiti var, immun problemləri var. Çünki aldığı kimyoterapiyalar, radioterapiyalar ciddi şəkildə immun sistemi baskılayır. Biz o pasiyentlərə belə, xərçəng pasiyentlərinə belə implant tətbiq edə bilirik. Nə zaman edə bilirik? Artıq müalicədən 6 ay keçib, artıq immun sistem bərpa olunubdur. Pasiyentin vücudunda hər hansı bir rezidiv yoxdur və pasiyent özünü sağlıqlı hiss edir. Bu pasiyentlərə, xərçəng xəstəliyi keçirmiş pasiyentlərə biz implant tətbiq edə bilirik. Fəsadlar daha çox lokal səbəblərdən, yerli səbəblərdən meydana gəlir. Bu səbəblər nədir? Yetərincə sümüyü olmayan pasiyentlərə yerləşdirilən implantlar, yetərincə diş əti olmayan pasiyentlərə yerləşdirilən implantlar və yaxud da ki, protetik olaraq, yəni üst konstruksiyası dişlərin yanlış planlamasından seçilən planlamalar
və yaxud da ki, anatomik boşluqlara bəzən zədə verilir. Alt çənədə sinir zədələri ola bilir, ciddi sinir zədələri. Yüngül sinir zədələri keçicidir, ancaq çox ciddi sinir zədələri ilə biz də qarşılaşmışıq. Hansı ki, bir insanın həyatını tamamilə alt-üst edə biləcək o şəkildə əməliyyat icra olunmuş pasiyentləri görmüşük. Anatomik boşluqlara, Haymor boşluğu olsun, burun boşluğu olsun, bu boşluqlara ciddi şəkildə zədə vurulmuş ola bilər. Hətta elə situasiyalar olur ki, Haymor boşluğuna qaçır və orada Haymor boşluğu da steril olmadığı zaman orada xroniki və yaxud da kəskin deyək ki, bir haymorit varsa, bir irinləşmə varsa, implant onu daha da artırır, daha da kəskinləşdirir, kəskin sinuzit yaradır. Pasiyentin deyək ki, sümüyü yetərsiz olduğu zaman və yaxud da iltihaplı bölgəyə implant qoyulduğu zaman, yəni bu fəsadlaşmaların sayısını artıra bilərik. Yəni fəsadlaşmalar daha çox yerli problemlərə bağlı olaraq, həkim səhvinə bağlı olaraq inkişaf edir. Yəni pasiyentin ümumi sağlığına bağlı olaraq deyək ki, qan təzyiqi yüksəkdir. Biz o pasiyentlərə nə edirik? Təzyiqini salırıq bir şəkildə müəyyən dərman vasitələrindən və yaxud da ki, əməliyyatda müəyyən önləmlər alaraq o pasiyentə biz əməliyyat edə bilirik. Yəni müəyyən xəstəlik qrupları var ki, biz onlara implant edə bilirik. Siqaretə toxunacağam. Siqaret həqiqətən də bir çox xəstəlikdən çox daha mənfi təsir göstərən bir alışqanlıqdır. Yəni irəli dərəcədə siqaret çəkən insanlara hətta bəzi araşdırıcılar deyir ki, bunlara implant tətbiq etməyin. Çünki siqaretin lokal zərəri həqiqətən də daha çoxdur. Yara sağalmağına icazə vermir, infeksiya açıq bölgə halına gətirir və implantın sağalmasına ciddi dərəcədə mənfi təsir göstərə bilir. Siqaret hətta digər bir çox xəstəlikdən implanta daha çox zərər verir. Siqaret daha çox kontrol altına alına bilməyən şəkər. Sonra müəyyən preparatlar var ki, xüsusən qadınlara istifadə edilir. Onlar bifosfonatlar dediyimiz sümükdə ciddi dərəcədə problem yarada biləcək preparatlardır. Onlara implant edə bilmirik. Bir də aktiv xərçəng müalicəsi alan, immun defisiti olan pasiyentlərə biz implantdan qaçınırıq. Bu xəstə qrupu isə çox azdır yəni. Yəni demək olar ki, populyasiyanın %95-nə biz rahatlıqla implant tətbiq edə bilirik və təkrarlayıram, implantdakı problemlər daha çox lokal və həkim səhvindən ortaya çıxır. Bəs məsələn bir çox insan inanır ki, yəni daha çox implanta üz tutma səbəbini mən bunda görürəm ki, yəni eşitdiklərimdən, gördüklərimdən ki, deyirlər implant ömürlükdür. Gedib məsələn nə bilim qapaq və yaxud da digər hansısa bir konstruksiya etdirməkdənsə bir dəfəlik biraz daha baha olsa belə, bir dəfəlik etdirim implantı, daha ömrümün sonuna qədər rahat yaşayım. Bu fikir nə dərəcədə doğrudur? Yəni implant ömürlükdür deyə bilərikmi və implantın ömrünü hansı faktorlar müəyyənləşdirir? Bu çox gözəl sualdır. Həqiqətən də bütün pasiyentlərin belə deyim, ağlını qarışdıran bir sualdır. İmplant ömürlükdürmü? Yəni təbii ki, 70 yaşında bir insan gəlib müraciət etdiyi zaman implant ortalama ömür demək yanlış bir ifadədir. Əgər bir pasiyentin, bir insanın sümüyü normaldırsa, diş ətiyi normaldırsa, yəni implant normal nə demək? İmplant edəcək qalınlığa, keyfiyyətə sahibdirsə, protokollara cavab verirsə, implant icra olunduğu və doğru planlandığı zaman, pasiyentlə ona düzgün şəkildə qulluq etdiyi zaman və 6 ayda bir, ən azından 1 ildə bir həkim kontrolundan keçdiyi zaman implant çox uzun ömür insan ağzında qala bilib insana xidmət edə bilir. 40 il, 50 il ağızda qalan implantlar mövcuddur. Yəni implantın dediyim kimi lokal gərəksinimləri, yəni lokal anatomik strukturalar yetərli olduğu zaman, yəni həkim də normal planlama edib, normal cərrahiyyə etdiyi zaman implantların ömrü uzundur. Pasiyent də gigiyenik qaydalara əməl etdiyi zaman həqiqətən də implant uzun illər, 20 il, 25 il, yəni buna biz vaxt biçə bilmirik. Yəni bəzən çox ideal implant edə bilirik, ancaq pasiyent gigiyenik qaydalara əməl etmir. Yəni bir şey də unutmaq lazım deyil ki, implant diş qədər qorunaqlı deyil vücud tərəfindən. Yəni çünki diş nədir? Dişin müəyyən anatomik qoruma sistemi var. İstər kapillər damarlar deyək, istər dişin ətrafında olan diş ətinin strukturu deyək, istər dişin mexaniki xarakteristikasını nəzərə alaq. Çünki dişdə amortizasiya varsa bu implantda yoxdur. Yəni müəyyən qorunmalar diş tərəfində var, ancaq implant tərəfində yoxdur. Yəni implant diş qədər vücudda qorunmur. Yəni onu implant elətdirən adam çox ciddi şəkildə gigiyenik qaydalara əməl etməlidir. Yəni insanlar unutmamalıdır ki, implant suni vasitədir. Yəni diş qədər qorunaqlı deyil, suni vasitədir və onu qorumaq lazımdır. Yəni gigiyena
Hətta mən deyərdim ki, dişə qulluq olunan qədərdən daha artıq implanta qulluq olunmalıdır ki, çünki implant mikroblar tərəfindən, diş ərpi tərəfindən çox zəifdir. Yəni implantın ətrafında sümük ərməsi daha sürətli olur dişə görə. Hal-hazırda bu səsləndirdiyim bu implant ömürlükdürmü deyimi özü bir cəmiyyət tərəfindən doğru bilinən məncə yanlışdır, bir mif olaraq qəbul edə bilərik. Son olaraq doktor istərdim ki, öz sahəvizə aid, yəni implantologiya sahəsinə aid məhz pasientlərdən yola çıxaraq, məsələn gəlirlər davamlı yanınıza, kimlərdənsə eşidirlər, qonşudan, qohumdan, tanışdan və ya başqa bir həkimdən və yanlış fikirlərlə üzərinizə gəlirlər. Mütləqdir ki, belə hallarla qarşılaşırsınız. Sual halında belə soruşmaq istərdim ki, son olaraq implantologiya sahəsində hansı doğru bilinən yanlışları səsləndirərək həmin o mifləri qıra bilərsiniz? Əslində az öncə buna cavab verdik. Yəni pasientlərin bir çoxu protezdən qurtulmaq üçün və yaxud da ki, mövcud olan dişlərinə zərər gəlməməsi üçün. Yəni biz implant elədiyimiz bir çox kliniki halları eyni zamanda körpük konstruksiyası ilə əvəzləyə bilərik. Körpük konstruksiyası necə olur? Sağlam dişlər ağızda var, onlar yonulur, kəsilir, bir şəkildə dişlərə zədə verilir. Pasientlər bundan qaçırlar. Təbii ki, doğru bir addım, doğru bir düşüncədir. Bir dişə görə digər iki dişdə biraz Bəli. Qurban vermək istəmirlər və bu doğru düşüncədir. Ancaq pasientlər bir şey unudurlar ki, az öncə qeyd etdiyim kimi, implantlar diş qədər qorunaqlı deyil vücud tərəfindən. Yəni implant həqiqətən də gözlənilməsi, çox ciddi şəkildə gigiyenik qaydalara əməl edilməsi gərəkən bir konstruksiyadır. Çünki bu cansız bir şeydir. Diş canlıdır, ancaq bu cansız bir şeydir. Yəni mikroorqanizmalara qarşı, müəyyən travmalara qarşı diş qədər qorunaqlı deyil. Qəbul edək ki, hal-hazırda müasir stomatologiyada itən dişin, çəkilən dişin yerini əvəzləyən ən yaxşı konstruksiya implant olmasına baxmayaraq, ən komfortlu konstruksiya implant olmasına baxmayaraq, ancaq implant qorunma baxımından dişdən daha zəifdir. Yəni pasientlər düşünürlər ki, mən 2 dənə çənə sümüyümə implant yerləşdirdim. Yəni bu şurup bağlandı mənim sümüyümə, daş kimi orada durur. Mən nə istəsəm eləyə bilərəm. Lap belə qulluq eləməsəm də o sümüyün içində qalır. Bu şəkildə bu yanlış düşüncədir. Yəni həkim kontrolunda. Çünki implantın siniri yoxdur və implantda problemlər çox zaman ağrısız olur. Yəni dişdə bir siqnal verən sinir olduğu zaman təqdirdə, amma implantda bu şəkildə bir sinir yoxdur. Yəni implantda daha çox pasientlər problemin gecikmiş safhasında gəlib çıxırlar. Bizə artıq implantın dibi şişir, artıq irinləmə var, orada sümük ərməsi baş verib, o zaman gəlib müraciət edirlər. Halbuki ondan öncə biraz diş ətində qızarma olur, müəyyən qanamalar olur, xırda bir simptomlar olur. O zaman pasientlər müraciət eləməlidirlər həkimə. Ancaq onlar düşünürlər ki, yox, bu implantdır, dəmirdir, yəni orqanik bir, yəni insan vücudu kimi sümük deyil və yaxud da diş əti deyil, yəni emal qatı deyil, yəni bu qırılmaz, bu dağılmaz, parçalanmaz, xeyr, elə bir şey yoxdur. İmplant qırıla da bilər, implantın ətrafında sümük əriyə də bilər, o sümük əridikcə implantın gücü azalıb bir müddət sonra implant düşə də bilər, yəni implantda komplikasiya dediyimiz, fəsadlaşma dediyimiz proseslər çoxdur. Yəni bunu pasient bir şəkildə qavramalıdır, gigiyenaya çox yaxşı əməl eləməlidir və ən az 1 ildə bir, yaxşı olar ki 6 ayda bir həkim kontrolundan keçsin. Təşəkkür edirəm. Çox sağ olun. Həqiqətən mənim üçün çox maraqlı oldu bu söhbət. Düşünürəm ki, izləyicilərin üstündə kifayət qədər maarifləndirici olar ən azından. Çünki bayaq da bildirdiyimiz kimi bu sahələr elədir ki, ümumiyyətlə həm biraz müasir sahələrdir və əslində məsələn bir mühəndisin bir həkimliyi, yəni bilməsi vacib deyil, şərt deyil, amma müəyyən qədər bir kiçik də olsa başlanğıc səviyyədə maariflənmə məncə lazımdır ki, həm özləri yanlış seçim etməsinlər. Çünki bu sağlamlıqdır, insan sağlamlığıdır. Hansısa bir xırda belə ola biləcək hansısa bir yanlış prosedur artıq insan ömrünün və ya insan orqanizminin zədələnməsinə gətirib çıxara bilər. Çox təşəkkür edirəm dəvətimi qəbul edərək gəldiyiniz üçün. Çox sağ olun ki, belə verilişlər təşkil edirsiniz, cəmiyyətin maariflənməsinə səbəb olursunuz. Mən də təşəkkür edirəm. Çox sağ olun. Sağlıq Saatının bugünkü qonağı stomatoloq, implantoloq Bəhruz İsmailov oldu. Videonu bəyənməyi, fikirlərinizi şərh bölməsində qeyd etməyi və kanala abunə olmağı unutmayın. Sağlıq Saatına baxırdınız. Burada hər saniyə sizin sağlamlığınız üçün işləyir.